Oktyabrın 23-də Azərbaycan Prezidenti İlham Əliyev, milli qəhrəman Qubadlının azadlığı uğrunda şəhid olan Şükür Həmidovun atası Nəriman Həmidovla telefonla danışıb. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Dövlət başçısı Şükür Həmidovun həlak olması ilə bağlı başsağlığı verib. Qeyd edib ki, Şükür Həmidov hələ aprel döyüşləri zamanı göstərdiyi şücaətə görə Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüş və Azərbaycan Prezidenti şəxsən özü ona qəhrəman ulduzunu təqdim etmişdi. Dövlət başçısı qeyd edib ki, Şükür Həmidov bu dəfə Qubadlı rayonunun azadlığı uğrunda döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhid olmuşdur. Prezident İlham Əliyev Şükürün doğulduğu və azadlığı uğrunda həlak olduğu Qubadlı rayonunda onun adının əbədiləşdiriləcəyini vurğulayıb. Nəriman Həmidov dövlətimizin başçısına təşəkkürünü bildirərək, Azərbaycan xalqının Ali Baş Komandan kimi onun ətrafında sıx birləşdiyini və bundan sonra da Azərbaycan Prezidentinə dəstək olacağını əminliyini ifadə edib. Prezident İlham Əliyev Nəriman Həmidovla görüşünü də xatırlayaraq ona şükür kimi igid və vətənə sadiq övlad yetişdirdiyinə görə minnətdarlığını bildirib. Həmidovlar ailəsinin bütün yaxınlarına başsağlığı çatdırmağı xahiş edib.